Allahümme salli ala Muhammed və ali Muhammed və accil fərəcəm. Esselamu aleykum və rəhmətullah. Əziz izləyicilər, sizləri xoş gördük. Bildiyiniz kimi bugün dünyanın ən mühüm məsələsi Fələstin məsələsidir. İlahi rəhbərin dili ilə desək, bütün dünyanın düçar olduğu bir böyük müsibət, məxsusən İslam dünyasının başına gəlmiş bir böyük müsibətdir. Bununla bağlı konferans təşkil olunub və burada bununla bağlı bəzi məsələlər sizə çatdıracağıq. Birinci məsələ bundan ibarətdir ki, bugün dünyada hökumət davası gedir. Bu dünyanın tədbirini tökən Allahdır. Bu hegemonlar, istikbar və təkəbbür əhli olan fironlar bilmirlər ki, əslində Allahın tədbiri ilə vuruşmaq istəyirlər. Yuridunə liyutfəu nurallah. İstəyirlər Allahın nurunu söndürsünlər. İstəyirlər bütün dünyada olan xalqlara müsəllət olsunlar, onları öz əsarətlərinə alsınlar. Bütün onların maddi sərvətlərini qarət eləsinlər və onları əsir eləsinlər, özlərinə qul kimi öz xidmətlərində istifadə eləsinlər. Bu əslində siyonistlərin təfəkkürüdür. Onlar insanları insan saymırlar. İki ayaqlı heyvan hesab edirlər və onları özlərinə qul hesab edirlər. Ona görə də bütün bu cinayətləri əl atırlar. Amma Allah Teala onların tədbirlərinin həyata keçməsinə imkan vermədi. Onlar istəyirdilər ki, Asiyada, Qərbi Asiyada böyük İsrail hökuməti yaratsınlar. Dünyada Amerikanın ağalığı ilə bütün dünyanı öz əsarəti altına salsınlar. Və hər kəs onlara müxalifət eləsə, etiraz eləsə, elə necə bugün Fələstində görürsünüz, körpələri, qadınları, insanları, günahsız insanları qətlam edirlər, o cür vəhşicəsinə dünyada məhv eləsinlər, qətlam eləsinlər və ancaq öz tabeliyində olan qullar əsir formasında onların hökuməti altında zəlilcəsinə yaşasın. Amma Allah Teala hikməti əsasında və ilahi rəhbərin buyurduğuna əsasən mən bu sözü deyirəm. İlahi rəhbər söhbətlərinin birində buyurur ki, İmam Camal İslam'a xitab edir. Buyurur ki, bu məmləkətin sahibi sənsən, bu ölkənin sahibi sənsən. Bir ölkədə, İran ölkəsində İslam inqilabı həyata keçirilir və bu İslam inqilabı həyata keçəndə onların bu dünya hökuməti, dünya hegemonluğu tamamilə dayanır. Yenə də əl çəkmirlər əlbəttə öz planlarından. Bu planların icrasında bir dənə iqtisadi koridor düzəldirlər. O koridora əsasən İlat limanı İsraildə bir dənə iqtisadi liman düzəldəcəkdilər. Oradan İranı dünyanın mərkəzindən, o iqtisadi koridorundan qırağa çıxardacaqdılar. Bununla da İran iqtisadi cəhətdən təhrim olacaqdı, blokada düşəcəkdi və başqa planlar da İranla bağlı hibrid və mürəkkəb tərkibi döyüşü onsuz da həyata keçirdirlər. Həm mədəni cəhətdən hücum edirlər, media cəhətindən təbliğat aparırlar, propaganda aparırlar və iqtisadi cəhətdən də özünüz bilirsiniz, blokadalar və başqa məsələlər. BMT-ni əslində elə bunun üçün yaratmışdılar ki, bu İsrail hökumətini gəlsinlər Asiyada yaratsınlar və onların bu planlarını icra eləsin. Siz ona görə görürsünüz, 100 ildən artıqdır Fələstində faciə baş verir. Vəhşicəsinə insanlar qətlam olunur, soyqırım olur. Amma bu günə qədər bunlar üzə çıxmamışdı. Ancaq 7 oktyabrdan sonra bu faciə dünyaya bəyan oldu. Əslində BMT xəyanətkar bir təşkilatdır. Və onun süfrəsində oturanlar da həmçinin. Onların bariz xəyanətlərindən biri budur ki, elə ki görürlər dünyada bütün xalqlar bu faciəni, vəhşicəsinə olan bu qətlamı görürlər və ayrılırlar. Bunun qarşısında dururlar. Gəlirlər, İsrail qəsb olunmuş, bu qəsbi İsrail rejiminin yanında Fələstin dövlətinin tanınmasına BMT-də rəy verirlər. Bu bir dənə xəyanətdir. Və onun süfrəsində, BMT-nin süfrəsində oturan bütün o ölkələr də bu təfəkkürdədir. Onlar da gəlirlər bu xəyanəti yayırlar və elan edirlər ki, bəli, İsrail dövləti qalmaqla Fələstin dövləti. Bir halda ki, biz İsrailin xasiyyətini, sifətini biz tanıyırıq. Bunlar 100 ildən artıqdır bu qədər vəhşi edirlər. Bu imkanı verməyəcəklər onsuz da Fələstinə orada aram, sakit bir dövlət olsun, orada təhlükəsizlik bərqərar olsun. Yox, qətiyyən buna imkan verməyəcəklər. Amma baxırsınız ki, Türkiyə də bunu deyir. Bu məsələnin BMT-nin bu xəyanətini bəyan edir ki, orada Fələstin dövləti qurulsun İsrailin qalmağı ilə. Yəni qəsbi bir dövlət gəlib xalqın evinə girib, vətəninə, torpağına girib, bununla belə onun qalmağını təsdiqləyirlər. Yəni İsrail qalsın, onun yanında da Fələstin qalsın. Bunu həm Türkiyə deyir, bunu həm Azərbaycan deyir. Bunlar xəyanətdir. Bunlar həmin vəhşiliyin təsdiqidir. Cinayətin, bu qədər cinayətlər ki olub, onların qanı tökülüb, orada müsəlmanların qanı tökülüb, vəhşili olub. Bunlar hamısının üstündən bir pərdə çəkmək idi əslində. Hamısını tarixin səhifələrində unutmaq deməkdir. Əgər sən haqqın tərəfindəsənsə, deməlisən ki, bəli, bu xalqın haqqıdır, torpağıdır. Niyə bunu qəsb eləmirsən? Sən tamamilə aradan getməlisən, İsrail tamamilə məhv olmalıdır. Əvəzində Fələstin dövləti orada qurulmalı və xalqın öz seçkiləri ilə bir dövlət başa gəlməlidir. O dövlət orada təhlükəsizliyi, xalqın məişətini təmin etməlidir. Necə ki, İran İslam Respublikası bu planı bəyan elədi və izah elədi ki, əslində belə olmalıdır. Yəni haqq istəyən, haqqın bərqərar olmağını istəyən bunu istəməlidir.
Yerdə qalan bunun qarşısında olan bütün məsələlər, yəni Fələstin torpağının Fələstinə qayıtmağının qarşısını alan bütün planlar hamısı Fələstinə xəyanətdir. Və Azərbaycan da bu xəyanətdədir, əli var. Türkiyənin də bu xəyanətdə əli var və BMT-nin də bu xəyanətdə əli var. Bu birinci məsələ idi ki, istəyirlər ki, İsrail qalsın. İsrail qalsın və bu qalmağı da biz bilirik ki, bütün bunların ruhları vəhşilikdir. Yəni bunlar vəhşi heyvandan da vəhşidirlər. Bunlar orada Fələstinlilərin amanda qalmağına imkan verməyəcəklər. Gec-tez onları əsir eləyəcəklər, oradan köçürdəcəklər, onları öz vətənlərindən didərgin eləyəcəklər deyənə. Niyə? Çünki bunların əsl planı həmin böyük İsrail hökumətini qurmaqdır. Onunla da bütün dünyaya hakim kəsilməkdir və bütün dünyadakı xalqların mənfəətlərini, sərvətlərini qarət eləməkdir. Əsl plan budur. Və əgər bu baş tutsaydı, doğrudan da bir dənə dünyada dəhşətli bir fəlakət olardı. Bu 7 oktyabr həqiqətdə bütün bəşəriyyətin nicatı idi. Yəni Əqsa fırtınası, Tufanul Əqsa əslində bütün bəşəriyyətin nicatı idi. Çünki dünyada olan bu hegemonluğun qarşısında durdu. Onların planlarını ifşa elədi. Onların planlarını həyata keçməsinin qabağını aldı. Və belə deyim də bu ilahi bir tədbir idi əslində. Və bu ilahi bir möcüzə idi. Necə ola bilər? Həmas kimi balaca bir qrup, nə bir dövlətdir, nə bir belə deyim, zahirdə böyük bir qüdrətdir. Yox, mühasirədə olan bir qrup insandır. Amma Allaha söykəniblər. Allahın bu Ali İmran surəsində olan 173-cü ayədə olan bu ayəsini deyib dayanıblar. Həsbunallah və ni'məl vəkil. Bizə Allah kifayət edir və nə gözəl vəkildir o. Bunu deyib dayanıblar deyənə Allah da bunların arxasında dayanıb, ona görə də düşmən qarşısında bu cür möhkəm dayanıblar və düşmən öz hökumətini həyata keçirdə bilməyib. Bu onu göstərir ki, Allah Taala tədbiri var. O tədbir də zuhurun həyata keçməsidir, ilahi hökumətin qurulmasıdır və belə deyim, bundan da qabaq, bu 7 oktyabrdan da qabaq, 40 neçə il bundan qabaq İslam inqilabının qurulmasıdır. İlk növbədə İslam inqilabının olması onların hökumətinin qarşısını aldı. Əsas o idi elə. Çünki Həmasın da ilham aldığı mənbə İran İslam inqilabıdır. Ona görə də onlar gəlirlər İrana təşəkkür edirlər indi. Yəni onlar İrandan ilham alıblar, bu müqavimətə nail olublar. Yoxsa 80 il, 100 il bundan qabaqki qətliamlar elə bu gün də davam edəcəkdi və bu 80 il, 100 il bundan qabaqki olan qətliamlar, soyqırımlar necə səssiz qalmışdı, elə bu gün də elə səssiz qalacaqdı. Amma bu gün artıq bütün dünya bunların cinayətini bildi və bütün xalqlar ayağa qalxdı və bu bütün zalımları qorxutdu. Necə ki, hal-hazırda qorxu içindədirlər və qorxurlar ki, bu qəzəb, xalqların bu qəzəbi onların yaxasından tutar. Və bu xalqların qiyamı əslində dünyada yeni bir nizam yaratdı. Yəni Fələstin çox böyük bir əslində hərəkət baş verdi. Bu birinci məsələdir. Mövzumuzun birinci bölməsi idi ki, əslində BMT xəyanət eləyirdi. O, belə deyim, şeytani hökumətin qurulmasına xidmət eləyirdi. Amma Allah Taala bunların planını pozdu. İlk növbədə İran İslam hökumətinin yaranması ilə, sonradan da bu 7 oktyabrda olan və müqavimət cəbhələrinin yaranması və bu onlardan da biri Həmasın bu 7 oktyabrda olan Əqsa fırtınasının bərəkətinə bu baş tutmadı. Şeytani hökumət yer üzündə baş tutmadı və bunu göstərir ki, ilahi hökumət gəlməkdədir. Zuhur yaxındır. Biz zuhur astanasındayıq. Buna bütün müsəlmanlar hazır olmalıdır. Bundan sonra isə keçək bu mühüm məsələyə ki, indi hal-hazırda gündəmdədir. Fələstinlə, Həmasla Qəzzədə olan, Qəzzə ilə İsrail arasında olan razılaşma. Və görək bu nə qədər mümkündür? Burada kim qalibdir? Necədir bu məsələnin? Bunun izahına inşallah Sərxan qardaşımız bəyan eləsin. Bismillahirrahmanirrahim. Şeyx Əli, təşəkkür edirəm. Allah razı olsun. O gözəl bəyana görə. Bəli, bugün həqiqətən də dünyanın qulağı səsdədir. Dünya sanki dünyada bir canlanma baş veribdir. Allahın izni ilə bu canlanma lazım yerlərə inşallah gedib, lazım yerlərlə, yəni zuhurla inşallah nəticələnər. İnşallah. Mən bir neçə dənə məsələni qeyd eləmək istəyirəm. Əvvəla məsələ budur ki, bu axırıncı xəbərlərə qədər ki, yəni bu söhbətdən əvvələ öncəyə müraciət elədim ki, nəsə bir xəbər var, yoxdur. Hələ ki ortada belə desək ki, müxtəlif məsələlər var. Dəqiq şəkildə hansısa razılaşmadır zatdır bu məsələlərdən, elə də tam ciddi bir xəbər yoxdur. Yəni İsrail gah belə desək ki, qəbul eləmir. Gah məsələn Fələstin tərəfi qəbul eləmir. Ortada belə bir məsələlər var. Amma məsələ nədən gedir? Məsələ Amerikanın təqdim elədiyi, daha doğrusu qarşı tərəfə qəbul etdirmək istədiyi razılaşmadan və proqramdan gedir. Bu proqram Amerika tərəfindən verilibdir, hələ üstündə müzakirədir ki, bu müzakirə belə desək, yəni Həmas tərəf və İslam müqaviməti, Fələstin İslam müqaviməti nə qədər bu məsələlərə gedəcəkdir, hələ dəqiq ortada bir məsələ yoxdur. Yəni xəbərlərdə elə bir şey yoxdur, elə görək ki, məsələn hansı yerə gəlib çatır. Amma Trump'ın təqdim elədiyi bu sülh proqramında, dırnaqarası sülh proqramında bəzi məqamlara işarə olunubdur. Mən o məqamları istəyirdim deyəm və bu məsələ hal-hazırda
üzü hansı tərəfə gedir, məsələ nədən ibarətdir, ortada kim qalibdir, kim məğlubdur, bu məsələlərə yüngülvarı bir işarə olunar, qeyd edərəm inşallah. Amerika gəlir, Trump gəlir, deyir ki, mən Qəzza mövzusunda kömək edən tərəflərə təşəkkürümü bildirirəm. Onlar kimlərdir? Onlar Qatardır, Türkiyədir, Ərəbistandır, Misirdir, Yordaniyadır. Birincisi, Trump kimi bir qaniçən gəlib bunlara təşəkkür edir. Bu müsəlman ölkələrə təşəkkür edir. Halbuki görürük ki, bu müsəlman ölkələr, məsələn Misir, məsələn Yordaniya, bunlar ki, sərhəddirlər. Bunlar Fələstindən sərhəddirlər. Fələstinə bir Allahın yanmış kibritini də bunlar vermirlər. Rəfah keçidini bağlayıbdı Misir. Gəlib indi bunlar deyirlər ki, Qəzza mövzusunda kömək edən tərəflərə mən təşəkkür edirəm. Çox maraqlıdır ki, niyə bu təşəkkür eləməlidir? Və Trump kimi bir qaniçən gəlib təşəkkür edirsə, bu təşəkkür nə mənadadır? Yəni həqiqətdə onun istəyinə uyğun hərəkət ediblər ki, gəlib bu fırılda, hoqqabaz Türkiyəyə məsələn kömək edir. Hala Qatarda məsələn Hamas axır ki yaşayır orada, vardılar orada müəyyən işləri görürlər. Belə desə müəyyən qədər az da olsa Hamasa bir köməyi var. Çox zəif də olsa köməyi var. Amma bu birisi ölkələrin heç birinə bir xeyir gəlməyib. Məxsusən Türkiyədən. Türkiyə o tərəfdən gəmiləri yola salır. Bu tərəfdən ərzaq göndərir, neft verir. Erdoğan məsələn şuar deyir. Ki biz belə, biz elə. Amma əsl, burada əgər istəsək belə, əsl məsələ, əsl kömək edən tərəf kimdir? Bu məsələdə Allah istəyən tərəf və Allahın razılığı əsasında kömək edən tərəf kimdir? Ona baxmaq lazımdır ki, Fələstinlər kimlərə təşəkkür edirlər. 2025-ci ildə birinci razılaşmada ki, İsrail onu əməl eləmədi, əsirlərin mübadiləsində, orada Qəzzanın, yəni İslami müqavimət hərəkatının, Fələstinlərin təşəkkür etdiyi tərəf Yəmən və İran idi. Bunlara təşəkkür elədi. Nəyə görə orada Türkiyənin adı yox idi? Nəyə görə orada ölkələrin adı yox idi? Çünki onlar xəyanət etmişlər. Onlar bəli xəyanət eləmişlər. Ona görə də bunlar düşmən kimi tərifləyirsə, orada şək eləmək lazımdır ki, ortada nəsə var. Və bu da onu göstərir. Sonra Trump deyir ki, mən bunun intizarındayam. Çox intizarım var ki, İsrailli əsirlər öz ailələrinin yanına qayıtsınlar. Bu sözün özü Trump'ın nə qədər cinayətkar olmasına bir dəlildir. Bu vaxta qədər 70.000 Fələstinlini qanına qaltan eləyib. Qocalı, kişili, cavanlı, yaşlı, körpəli, gəlin, qadın, qız baxmadan qanına qaltan eləyibdi. Gəlir deyir ki, mən məsələn o 20 dənə orada əsir var. Güya məsələn o 20 dənəəsirin qeyrətini çəkir. Əlbəttə, məsələ bu deyil. O zahirdə can yandırmaqlığını göstərir. Çünki bu vaxta qədər niyə istəyir bu cürünə göstərsin, o əsirlər qayıtsın? Çünki bu vaxta qədər göstəriblər, dünyada göstəriblər ki, İsrail və Amerika yenilməz qüdrətdir. İndi gəlib görürlər ki, bunların quraşdırdığı bu mifologiya, bu yalancı dastanlar, görürlər ki, dünyada tamamilə öz əks tərəfini göstərir. Ki, ağa bir dəfə buyurdu, rəhbər buyurdu ki, hətta Tufan Əqsada, Əqsa fırtınasının əvvəlində buyurdu ki, dedi, bunlara bir dənə bərpa olunmaz zərbə dəydi İsrailə. Həm bu Əqsa fırtınası ilə. Və bu bərpa olunmazdı. Sonraki söhbətində ağa buyurdu ki, bunlar deyirdilər ki, göydə uçan quşu belə bunlar bilirlər. Ki, hansı növdə quş uçur, hər şey, yəni, belə desək ki, quş uçurtmurlar da İsrailin başının üstündən. Halbuki qulaqlarının dibində böyük bir əməliyyat baş verdi ki, bütün dünyanı silkələdi. Bir dənə belə bir şey mif qurmuşdular. Belə bir əfsanəvi bir şey qurmuşdular. İndi gəlib görürlər ki, bunların tələb etdiyi müəyyən məsələlər var. İsrail deyir ki, mən Hamasla döyüşə girirəm və mənim burada neçə dənə hədəfim var. Bir hədəfi budur ki, əsirlərin azadlığı. İkinci məsələ Fələstinlərin köçürülməsidir ki, tam oranı İsrail eləsin. Üçüncü məsələ isə müqavimətin tamamilə aradan aparılması. Hamasın və İslam müqavimətinin oradan aradan aparılması. Yəni məhv etmək. Sonra 2025-ci ilin əvvəlində, yanvar ayında ki, bunlar razılaşmağa gəldilər ki, əsirləri qaytarsınlar. Əsirlər mübadiləsi məsələsində niyə bunlar mübadiləyə getdilər? Niyə razılaşmağa getdilər? Çünki İsrailin qüdrəti göz qabağındaydı. Hamas bayaq dediyin kimi nə böyük ölkədir. Bir ovuc da öz gözlərinin qabağında. Yerin altında müəyyən əməliyyatlar keçirirlər. 2 ildir bunların əlində əsirdir. Yəni 2 ildir giriftar qalıblar. Yəni İsrail Hamasın əlində giriftar qalıb. İsrail Hamasın rəhbər, dahi bir şəxsiyyət olaraq buyurdu ki, əgər Amerika və məxsusən Amerikanın köməyi olmasaydı, Avropanın köməyi olmasaydı, İsrail birinci həftəsində diz çökmüşdü. Budur qüdrət.
Bəs deyilən dünyada barbar bağırılan və dünyadakı insanların gözünə öfürülən məsələ hamısı nədir? Yalandır. Bəli. Qüdrətli İsrail zat hamısı yalandır. Amerika çəkilsə heç nədir. Bunu rəhmətli şəhid Seyid Həsən Nəsrullah da buyurdu ki, əgər Amerika məntəqədən getsə İsraillə müharibəyə gərək yoxdur. Niyə? Çünki öz-özünə gedəcək aradan. Amerika çəkilsə heç nədir. Amerika çəkilməsə də yenə heç nədir. Yəni Amerika ola 2 il əgər Həmasla bacarmayıbsa, bu Amerikanın da acizliyinin göstəricisidir. Bəli. Amerika, Avropa. Bəli. Yəni Qərb bloku, ya belə desək ki, dünya hegemonlarının heç nə olduğunu ortaya qoydu. Bəs bunlar ortada məlum olan budur ki, hay-həşir qoparırlar ki, o əsirləri qaytarırlar, ta deyirlər ki, nədir? Biz əsirləri qaytarmışıq. O əsirlərin qeyrətini çəkmir. O qüdrətinin fikridir. O öz itirmiş o qüdrətinin, o abır həyasını, mifologiyasını istəyir, bərpa eləsin. Sonra deyir ki, Qərbi Asiyada mən hamı istəyir ki, nədir? Sülh olsun və bu sülhü deyir ki, mən təmin edirəm. Yenə də bunu misalını buna oxşatmaq olar. Elə bir ki, bir məhəllədə bir nəfər çox şarlatan biri, avaranın biri qonşular arasında dava salır. Sonra gedir bunları ayırmağa. Deyir ki, mən ölüm məsələn gəlin sülh eləyin. Gəlin sülh eləyin. Sən yaratmışsın, davanı sən yaratmışsan. Davanın kökü sənsən. Sən olmasaydın dava olmayacaqdı. Trump'ın və Amerikanın siyasəti dəqiq şəkildə budur. Gəlir bütün hər yerdə Venezuela ilə indi davaya başlayır. Artıq demək olar ki, astanasındadır və bəzi proseslər də gedir. Müxtəlif Rusiyanın özündə, Rusiyanın, Ukraynanın kim deyilən? Arxasında Amerikadır. Amerikada, Avropadır. Daha bütün davaları, bütün fitnələri yaradan, böhranları yaradan bunun özüdür. Amma yenə də gəlir nə deyir? Deyir ki, mən sülh gətirirəm. Bununla mütləq şəkildə o istəyir, Nobel mükafatıdır, nə bilim hansı zəfəngiyatlardır. Bunları istəyir ki, öz xeyrinə həyata keçirsin. Qaralmış simasını ağartmaq istəyir. Ortada deyilən budur ki, onlar öz istəklərini 20 bəndlə veriblər ki, bunu qəbul eləsinlər. Əgər qəbul eləməsələr, yəni müddalarda gəlibdir, maddələrdə var ki, qəbul eləməsələr İsrailin haqqı var. Hətta harda güman eləyir ki, orada Həmas ola bilər, oranı yerinə yeksan eləsin. Yəni yenə də adi xalq. Bəli. Həmas hardadır? Həmas xalqın içindədir. Bəli, xalqın hissəsidir. Xalqın hissəsi, ayrılmaz hissəsidir. Və Həmas deyibdir ki, biz xalqın bir hissəsiyik. Belədir. Xalqın hissəsi olmayan kimdir? İsrail rejimidir. Öz xalqı ilə bir yerdə. Çünki bunlar hamısı siyonistdir. İsraildə yaşayanların hamısı əli silahlı siyonistdir və hamısı gərək çıxa. Hamısı gərək İsraili tərk edir. Onlar deyirlər ki, əsirlərin azadlığıdır, mübadiləsidir. Şəhid Sinvarın və Məhəmməd Sinvarın mütəhhər pak cənazələrini, o şəhidlərin cənazələrini təhvil verməkdir ki, bu təhvil verməyi onlar qəbul eləmirlər. Ortada deyirəm, bu məsələlərdə o tam razılıq əldə olunmayıbdır. İsrail deyilmiş yerə qədər geri çəkilməlidir və ümumiyyətlə Qəzadan çıxarılmalıdır və humanitar yardımlar olunmalıdır. Bir dənə bunu demək lazımdır ki, yəni qarşı tərəfdən, yəni İsraildən heç bir intizar olmamalıdır. 2025-ci ilin, səhv eləmirəmsəm, yanvarın 19-unda bunlar razılaşmağa gəldilər. Əsirlərin mübadiləsi oldu. Nəticə etibarı ilə axırı nə yerdə qaldı? Yenə İsrail hücum elədi. Yenə də İsrail hücum elədi. Demişdi ki, gəlsinlər, bütün infrastrukturları düzəltsinlər, Qətərin boynuna qoymuşlar zorla və humanitar yardımlar və s. Hansı bir həyata keçdi? Hansı bir nə həyata keçirdilər? 3000 dəfədən çox Livanla, Hizbullahla, daha doğrusu Livan hökuməti ilə aralarında razılaşma var idi. O razılaşmadan bu günə qədər 3000-dən çox o razılaşmanı sındırıbdı. Atəşkəsi sındırıbdı. Yəni bunun mahiyyətində bu qanla dolanır. Bu tikələnmiş insan cəsədi ilə dolanır. Allah lənət eləsin İsrailə. Və Allah lənət eləsin o hökumətlərə ki, İsrailə hər növ kömək eləyirlər. Hər bir müsəlman ölkəsi birinci. İkinci o Avropa ölkələri ki, onlar kömək eləyirlər. Allah onlara da lənət eləsin. Hələlik ki, bu 20 dənə müddəa içində də bunları da oxumağa vaxt yoxdur. Mən bir dənə bunu demək istəyirəm. Xülasə şəkildə bunu deyim, sözümü yekunlaşdırıram. Bu atəşkəsdə kim qalib oldu? Birinci atəşkəsdə qalib olan Həmas idi. İslam Müqavimət Təşkilatı idi Fələstində. Uduzan kim idi? İsrail idi. Niyə? Çünki dediyim kimi, əsirlərin azadlığı demişdi. Demişdi ki, əsirləri azad eləyəcək. Eləyə bilmədilər, gəldilər razılaşmağa. Gəldilər müzakirə masasına. Dedilər Fələstinlər köçürməkdir, eləyə bilmədilər. Üçüncüsü müqaviməti tamamilə aradan aparmaqdır ki, heç birini də həyata keçirə bilmədilər. Bəs hansı qalibiyyət? Qalibiyyət nədir? Qalibiyyət yəni iddialarını, istəklərini, hədəflərini kürsüyə otuzdura bilən
şəxs, Qalib. tərəfdir. Bəli. Düz? Ki, mənim istəyim budur. Onu həyata keçirə bilən qalibdir. Bu 3 dənə şey ki, onlar qoymuşdu, bu 3 dənə müddaanın heç birini həyata keçirə bilmədi. Deməli uduzan o tərəf İsraildir. Amma müzakirə masasına gələn kim idi? Onun özü idi yenə də. Bəli. Kimlə? Aradan aparmaq istədiyi ilə. Və sən qərar edin ki, bunu qarşı tərəfə aradan aparasan, yəni Həmas yoxdur. Sən özün Həmas'a gəlmisən. Sən öz Həmas yoxdur, məsələn, sən onların üz-üzə gəlmisən, müzakirə masasında oturmusan. Ortada razılaşma, ortada əsirlər mübadiləsi. bəli. Bunlar onu göstərir ki, nədir? Bunlar öz istəklərinə çata bilməyiblər. İkinci dəfə də, yəni bu gün neçə saat bundan, 20 saat bundan öncəyə, 21 saat bundan öncəyə müəyyən ortaya müəyyən razılaşmalar qoydular ki, hələ deyirəm ki, tam məlum deyil. Burada da niyə gəlirlər yenə masa ətrafında müzakirəyə, danışıqlara? Ona görə ki, bunlar o dediyi 3 dənəni həyata keçirəməyiblər. Yenə deyirlər ki, 20 dənə əsirləri var, istəyirlər onu qaytararlar. Yenə deyirlər ki, Fələstinlərin köçürülməsi ki, baş verməyibdi. Yenə deyirlər ki, müqaviməti məhv eləmək. Yenə də o 2 il bundan qabaq iddia elədikləri məhv olmuş müqavimətlə oturublar müzakirəyə. Yenə də qalib tərəf kimdir? Müqavimət cəbhəsi. Müqavimət cəbhəsi. İndi bütün bu davaların hamısı nəyin üzərindədir? Əzizlər, buna diqqət etmək lazımdır. Bütün davalar hamısı nəyin üzərindədir? Hamısı İran və vilayət hökumətinin üzərindədir. İstəyirlər İranı, İran İslam Respublikasını aradan apararlar. Qəzzanı yıxsaq, İsraili yıxsaq, neçə dənə, yəni 40 dənə İsraili yıxsaq bir dənə İran eləyir, 40-50 dənə. Sən bir dənə öz əlinin içində o topun tüfənginlə, o qədər dəstəklə sən ortaya bir şey qoya bilmirsən, öz gözünün qabağında o texnologiya ilə. Fələstin müqaviməti gözünün qabağında ola-ola sənin başına bu qədər oyun açırlar. O tərəfdən Hizbullah ki, ondan daha güclüdür. Sən Hizbullahla bacara bilmirsən. Bu tərəfdən İraq müqavimətidir. O tərəfdən Yəmən müqavimətidir. Bu tərəfdən bunların hamısının mərkəzi olan İran İslam Respublikasıdır, vilayət hökumətidir. Sən istəyirsən bundan nə edəsən? Ağa buyurdu ki, bir balaca da hücumlarımız davam eləsəydi, İsrail tamamilə dizə çökmüşdü. Bunlar heç bir şeyi ortaya çıxarda bilmədilər. Mən bir dənə bu ibarəti deyirəm ki, günəşin qərbdən çıxması. Hal-hazırda bütün bu proseslərdə özünü göstərən tərəf qərbdir. Qərb xalqı da, qərb insanlarıdır. Qərb dövlətləri məlundur. Bəli. Qərb dövlətləri Xaindir. Fələstin hökuməti İsrail hökumətinin yanında istəyirlər. O da onların məğlubiyyəti ki, bayaq verilən izahla. İsrailin məğlubiyyətini istəyirlər ki, bir cür cəmaatın gözündə yaxşı cilvələndirərlər ki, yox, bu qüdrətli ölkədə qalıbdır. Xeyr. İkinci dövlət prinsipi İran İslam Respublikası tərəfindən qəbul olunmayıbdır və hər kim də desə öz üçün deyib. Həm özü üçün deyib, həm də ki, xəyanət edir əslində. Həm də xəyanət edir. Fələstin xalqına Xəyanət edir və bu da Azərbaycan, Türkiyədə və sair ölkələrdə də bunun sözü gedir. Amma günəşin qərbdən çıxması, yəni ehtimal özündən deyir, amma ehtimal. Haqqımız yoxdur ki, gələk hədisi tətbiq eləyək. Ki, əlamətlərdən biri də ki, günəşin qərbdən çıxmasıdır. Günəş, yəni diriliş, həyat. Həyat, qaranlıq deyil. Günəşin doğması şərqdən çıxır. Amma bugün görürük ki, qərbdəki xristian və dinindən asılı olmayaraq, insanların vicdanı oyanıbdır və küçələrdədirlər. Elədir. Almaniyada 10 minlərlə etiraz, amma İsrail, yəni etiraz edirlər Fələstinə dəstək olaraq, amma o tərəfdən İsrail də çıxardır ortaya, İsrailin tərəfdarları cəmi 3-5 nəfər adam gəlir. Yəni bu onu göstərir ki, bunlar dünyada bunların abırı gedibdir, amma Allahın izni ilə günəş qərbdən doğur. Özü şərqə tərəf gəlir ki, şərq ölkələrində də, bəzi ölkələrdə də o dəstək aksiyası keçirilir. Ki, Allah təala inşallah bizim xalqa da nəsib eləsin. Bunun yeri gəlmişkən, qoy mən bir rivayəti Peyğəmbərimiz əleyhissalamdan deyim. Peyğəmbərimiz sallallahu əleyhi buyurur ki: "İttaqu da'vatal mazlum. Fa innaha tuhmalu ala'l ghamam. Yaqul: "Ve izzati ve celali la ansurannaka walau ba'da hin." Bir qorxun məzlumun duasından. Orada olan o balaca körpələr ki, deyir, ya Rəbbi, ağlayıb yalvarırdılar. Qorxun məzlumun bu dualarından, nalələrindən, bu məzlumun bu dualarından hamı gərək qorxsun. Bütün dünya xalqları gərək qorxsun. Məxsusən, burada da din yoxdur, din məsələsi. Bəli, din məsələsi deyil, insani məsələdir. Ola bilsin kafirdir. Bəli. Hətta burada ən çox qorxmalı kimdir? Müsəlmanlardır. Çünki müsəlmanların İslamı var, İslam dini onların boyuna vəzifə qoyub. Məzlum bir kəs nalə eləyəndə sən onun fəryadına çatmalısan. Və əgər sən onun fəryadına səs verməsən, onun naləsinə sükut eləsən, sən müsəlman deyilsən əslən. Allah səni İslamdan çıxardır çölə. Qaydaya əsasən, bu hədisdəki olan qaydası. Ən çox müsəlmanlar qorxmalıdır. Özü hansı müsəlmanlar? O müsəlmanlar ki, onların xain hökumətləri İsrailə yardım edib, amma bu xalqlar sükut ediblər.
İsrailə neft verir, İsrailə ərzaq verir, İsrailə ayaqda tutur, İsrailə silah verir, hər bir vasitə ilə kömək eləyir. Amma burada xalqlar sükut edir. O sükut eləməyi ilə bütün o cinayətlər baş verir, vəhşilik baş verir. O xalqlar gərək qorxsun. Bunların içində ən çox qorxmalı xalqlardan biri Azərbaycan xalqıdır. Niyə? Çünki bu cinayətlər Azərbaycan nefti ilə baş verir. Xalq bugün titrəməlidir. İçin ağlamalıdır. Göz yaşı tökməlidir. İlahi, mən bu cinayətdə şərikəm. Necə mən buna vicdanım oyanmasın? Necə mənə bu təsir eləməsin? Şəhid Mütəhhiri buyururdu ki, şahın vaxtında, şahın da İranda şahın İsrailin neftini şah verirdi. Orada rəhmətli şəhid Mütəhhiri Allah ruhunu şad eləsin. Fəryad edirdi. Mən onun səsinə qulaq asmışam. Bağırırdı. Deyirdi ki, bilin ki, öləndə, başımızı torpağa qoyanda birinci bizdən soruşulacaq məsələ budur ki, sənin verdiyin, sənin ölkənin nefti ilə bu qədər insanların qanını tökdülər. Onlar biz nə cavab verəcəyik? Allahu Ekber. Yəni, bu cürünə mütəfəkkir fəryad eləyə bu sözü deyirdi. Ki, bugün də deyir, zamanın şimri həmin bu İsrailin başında olan baş naziri. Baş naziridir, bəli. Peyğəmbərin hədisini deyirdim ki, Peyğəmbər buyurur ki, ittaqu da'vatal məzlum, məzlumun duasından qorxun. Çünki Allah o duanı buludların üstündə saxlayar və and içər öz izzət və cəlalına. Buyurur ki, and olsun izzətimə və cəlalıma. Lə ənsurənnəkə, hətmən, hökmən və hökmən səni qalib eləyəcəm. Mütləq və mütləq sənə kömək eləyəcəm. Yəni, neçə dənə təkidlə Allah Taala burada buyurur ki, and olsun izzətimə və cəlalıma mütləq şəkildə sənə kömək eləyəcəm. Vələv bə'də-hin. Hətta əgər müəyyən müddət keçmiş olsa belə. Yəni, bu 2 il müddətində Allah Taala insanların vicdanı oyansın deyə özü müdaxilə eləmir. Necə İmam Hüseyn əleyhissalam Kərbəlada öz canının, balasının, körpəsinin qurban verir. Nə üçün? Liyəstənqidə ibadəkə. Allah sənin bəndələrinə nicat vermək üçün. Bugün Fələstindəki olan bu qiyam, Fələstindəki olan bu qətliam, soyqırım, yəni orada olan bu müqavimət cəbhəsi, onların o soyqırımı ilə nəticələnməsi budur ki, ilahi iradə var bunun arxasında. Allah Taala istəyir yer üzündə olan bütün xalqların vicdanları oyansın. Onlar səslərin, etirazlarını uzatsınlar. Onlar dünyada olan bu zülm nizamını dağıtsınlar. Və bu qərb tərəfdən çıxan günəş ki dediyin, bu qərb tərəfdən bu günəş çıxıb, şərq tərəfdə olan müsəlmanlar gərək oyansın. Azərbaycan xalqı gərək oyansın. Azərbaycan xalqı gərək o məzlumların ahnaləsindən qorxsun ki, olmayan məni də tuta. And ol Allaha, o ahnalələri Allah saxlayır. Və Allah and içir öz izzətinə ki, mən o nalələri yerdə qoymayacam. Məgər Quranda Allah demirmi ki, mən öz vədəmə xilaf çıxmıram. Mən 100% öz dediyim vədəmə əməl edirəm. Bu Allahın vədələrindən biridir. Allah bu məsələdə 100% kömək eləyəcək. Necə ki, ilahi rəhbər buyurdu ki, İsraili böyük cəza gözləyir. Onların əzabı başlarının üstündədir. Mütləq onları əzab tutacaq. Amma ilahi bir hikmət var burada. Burada insanlar gələrlər meydana. Müsəlmanlar gələrlər meydana. Qəflət eləməyərlər bu məsələdən. Orada körpələr susuz qalıblar. Özlərini qoysunlar oradakıların yerinə. Onlar da müsəlmandır. Onlar sənin qardaşındır, orada sənin bacındır, oradakılar sənin balalarındır. Özünü qoy onların yerinə. Təsəvvür elə ki, sənin uşağındır orada. Sən özün də Fələstindəsən, uşağın acdır. Səndən yemək istəyir. Sən o səndən yemək istəyəndə nə çəkirsən? Bir dənə buna ata-analar. Bunu mən dediyimi daha yaxşı fəqirlər daha çox hiss eləyə bilir. Niyə? Çünki bəzi vaxt pulu olmur evə çörək alsın. Gəlir evə uşaq ondan çörək istəyir. Nə çəkir orada ata-ana? Bir dənə onu təsəvvür edin də oradakı Fələstindəki bu körpələr ata-anasına deyəndə mənə çörək ver, o ata-ana nə çəkir? O necə oturub ağlayır? Çox ağır bir müsibətdir. Hələ mən çox yüngülün deyirəm sizə. Orada o bombaların onların başına tökülməsi, dağıntıların altında qalan körpə balalar, o dağıntıların altından çıxan, bədənləri əsən, qorxu içində olan, titriyən körpə balalar, onların ağlamaqları, onların göz yaşı, onların nanələri. Nə cavab verəcəyik biz bunlara? Buna vicdan məgər oyanmamalıdır, buna vicdan səs çıxartmamalıdır, buna etiraz eləməməlidir. Ən azından bu deyilən səsləri, bu etirazları yayın, paylaşın. Bu ən az vəzifədir. Bu ən az vacibdir. Yəni ən az vacib budur ki, Fələstinlə bağlı bütün etirazları qaldıraq göyə. Xalqı oyadaq, xalqı qiyama, etiraza səsləyək. Yoxsa bu nalələr bizi tutacaq, bizim yaxamızdan yapışacaq, bizi bəla gözləyir. Bu ilahi vəddir. Və Allah Taala buyurur ki, İmam Baqir Əleyhisselamın hədisidir. Allah Taala'nın barəsində buyurur ki, İmam Baqir Əleyhisselam "Ma min şeyin ahabba ilallah min en yus'al." Allaha duadan daha şirin, daha məhbub bir şey yoxdur. Yəni Allahın ən çox sevdiyi şey budur ki, dua olunsun. İndi bu dua məzlum tərəfindən ola necə? O Fələstindəki körpə balaların ya Rəbbi deyib Allaha çağırması tərəfindən olsa necə? Fəryad ilə həsbunallah və ni'məl vəkil. Yəni heç kimdən bizim intizarımız yoxdur. Heç kim, yəni vəssalam, məsələ ancaq
Allahın öhdəsindədir. Ondan başqa da heç bir şey yoxdur. Mən ağadan görmüşəm rəhbər dünyada böyük şəxsiyyət gəlir buyurur ki, əgər bir xalqda bəsirət və istiqamət olsa, yəni bəsirət görür məsələ nədir? İstiqamət yəni müqavimət. Olsa mütləq şəkildə o xalq qalibdir. Bəsirət ola, müqavimət olmaya məğlubdur. Müqavimət ola, bəsirət olmaya məğlubdur. Amma bu ikisi yanaşı olanda o xalq mütləq şəkildə qalib gələcəkdir. Biz bu düsturdur. Bir dənə ictimai bir düsturdur. Biz bunu tətbiq edirik Qəzza və Fələstinə. Görürük ki, Fələstin xalqı dostunu da tanıyır, düşmənini də. Ortada hər yerdən əlaqə kəsilibdir. Az, susuz dayanıqlıq göstərirlər. Burada Allahın nüsrəti 100% gələcək. Qəti şəkildə Allahın nüsrəti gələcəkdir. Sadəcə olaraq ortalığı ola bilsin deyərlər ki, ben hanı bə. Yox, Allah öz tədbiri ilə kim hesab eləyərdi ki, Davud əleyhissalam Talutun qoşununda əlində sapan vuracaqdı onların komandirinin başından da Davud qutaracaq. Müharibə başlamamış qutaracaqdı. Kim hesab kitab eləmişdi? Az dəstə, çox dəstəyə bu cür qələbə. Kəm min fiətin qalilə. Az dəstə, çox dəstəyə qalib gələ harda yazılmışdı, harda görülmüşdü. Amma hesab kitab olunmayan yerdən Allah bunu çıxartdı və qalib elədi. Mütləq şəkildə də burada qələbə Fələstindəndir, müqavimətlədir. Və o şəxslər ki, deyirlər ki, da nə qaldı ortalıqda, da kim qaldı? Bütün müqavimətin başçılarını vurdular, filan dedilər. Bunlar zahiri hesablamadır ki, bunun barəsində də elə bilirəm ki, bir ayrıca söhbət eləmək lazımdır ki, məsələni, yəni gedişatı bir dənə izah eləmək lazımdır ki, yəni bu müqavimətin başında olan şəxslərin şəhadəti, müqavimətin aradan getməsidir ya yox, bunları elə bilirəm danışmaq lazımdır. Düzdür, elanda vermişdi ki, bu Səmud hərəkatı, o gəmi hərəkatı ki var idi, onların da barəsində danışılsın, elə bilirəm zamanda tükənmə üzrədir. Ya tükənibdir, əgər nəsə... Bir dənə də məsələni istəyirəm çatdıram. O da budur ki, bugünkü gündə Azərbaycandakı vəziyyət nədir bu Fələstinlə bağlı? Baxıb görürük ki, televiziyaların bu məsələ ilə bağlı lazımi təbliğatı yoxdur. Yəni o müsibəti, soyqırımı. Deyəndə də İsrail tərəfindən deyirlər. Deyirlər həlak oldu. Nə bilim, yəni demirlər şəhid oldu. Fələstində xalqın öz içinin, yəni vətənin öz içinin xalqı orada öz torpağında qanına bələşir, şəhid adlanır. Düz, İslam əsasında şəhid adlanır. Amma bunlar bunu şəhid adlandırmır. Deyir öldü, həlak oldu. Onlara görə İsraildə ölənlər şəhidlər. Onlara görə İsrail tərəfindən, İsrail özləri üçün o batil, qasibkar və cinayətkar, vəhşi İsrail rejimini haqq bildiklərinə görə özlərində, o batili haqq bildiklərinə görə, ona görə bu tərəfi həlak oldu hesab edirlər, məhv oldu, yoxa çıxdı hesab edirlər. Və onlara şəhid demirlər. Tabii yəni, qələt edirlər, o qələt edirlər. Bəli. Bunlar şəhiddir və onların həqiqətən də həmin o medianın qələt elədiyi də çox çəkməyəcək inşallah. Bəli. Deməli, Azərbaycan televiziyalarını görürük. Xüsusi təsirə malik olan insanlar, ziyalı təbəqə, elit təbəqəni də görürük. Bunlar da Fələstinlə bağlı nə vəziyyətdədir, göz qabağındadır, ümumi götürsək. Sonra ümumi cəmiyyəti götürəndə, cəmiyyətin içində bəzi dəstələr var, o heç. Yəni istisnalar var, o heç. Amma ümumi şəkildə görürük ki, susmaq, sükut baş verir Azərbaycanda. Amma bunun qarşısında Türkiyəyə də baxırıq. Görürük Türkiyədə balaca bir hadisə baş verəndə və ya belə deyim, Türkiyədə hansısa bir məsələ gündəmi tutanda, ya zəlzələ baş verəndə, yanğın olanda, hansısa bir hadisə baş verəndə Azərbaycanı haykür bürüyür və o məsələ, Türkiyədə olan məsələ Azərbaycanı da tutur. Maraqlıdır. Maraqlıdır. Necə olur? Fələstinlə bağlı olan məsələdə Türkiyə xalqı ayağa qalxır. Türkiyənin gündəmini bu məsələ tamamilə tutur. Özü çox minli bir hərəkata çevrilir. Bəli. Bu çox şəhərlərdə. Bəli, xalqın belə deyim, bütün şəhərlərdə demək olar ki, müxtəlif şəhərlərdə demək olar ki, etirazı, ayağa qalxması. Amma bu məsələ Azərbaycanda qətiyyən işıqlandırılmır, necə ki lazımdır işıqlandırılmır və bu Azərbaycanda, bəli, Azərbaycanda gündəmə çevrilmir, həmrəylik göstərilmir. Azərbaycanda bunlar da etiraza qalxsınlar, bunlar da müxtəlif şəhərlərdə həmin işi hərəkatı həyata keçirsinlər, qətiyyən baş vermir. Niyə belədir? Sual. Necə olur? Başqa məsələlərdə Türkiyə öndədir, amma bu məsələdə Türkiyə öndə deyil, arxadadır. Niyə? Türkiyəni burada niyə öndə görmürlər? Türkiyə ilə həmrəylikdir, Türkiyə ilə qardaşlıqdır, Türkiyə ilə bir can qəlbdə olmaqdır. Amma bu məsələlərdə Türkiyə xalqı ilə həmrəylik göstərmir. Niyə? Bəli. Baxın, Azərbaycanda bu sükut və səssizlik Azərbaycan hökuməti tərəfindən medialar sionistlərin əlində olduğuna görə tamamilə boğulur. Və Azərbaycan hökuməti polis hökuməti olduğuna görə cəmaata qan utduracaq deyənə, zülm eləyəcək deyənə, cəmaatın qəlbində xof yaradır, qorxu yaradır və cəmaatın etirazının qabağını alır. Və bu məsələ də mediada yayımlanmır deyənə cəmaatın Fələstində baş verən müsibətdən təsəvvürü yoxdur. Mən niyə bayaqlar dedim ki, ay insanlar, bir dənə təsəvvür edin ki, oradakı uşaq sənin uşağındır. Və sən orada hansısa bir körpənin atası, anasısan. O səndən yemək istəyəndə, su istəyəndə nə vəziyyətə qalırsan? Bir dənə bunu təsəvvür elə. Adam bunu təsəvvür etsə susa bilərmi? Buna insanın vicdanı
sükut edə bilərmi? Dinc qala bilərmi? Qeyri-mümkündür. İnsan gələ belə bir cinayəti gözünün qabağında görə Avropada adi bir nümayiş kimi o körpə balalar üçün, orada şəhid olan balalar üçün gətiriblər nümayiş formasında teatr kimi bir səhnələr düzəldiblər. Məsələn, kəfənə bürünmüş bir uşaqları orada canlandırıblar, təsəvvür kimi yaradıblar. Onu gəlib görən Avropalılar, dini, belə deyim, İslam olmayan, müsəlman, xristian ya başqa bir dinə heç bilmirəm, dini var ya yoxdur. Onlar oturub ona için ağlayır. Ortada vicdan məsələsidir. Bəli, yəni onlar bu müsibətə dözə bilmir. Necə olur Avropada, başqa ölkələrdə onlar bu müsibəti dözə bilmirlər, biruzə verirlər, göz yaşlarını saxlaya bilmirlər. Amma Azərbaycan, yəni Azərbaycan xalqının qəlbi bu qədər qəsavət bağlayıb ki, bunu ağlamır. Yəni Azərbaycan xalqı bu qədər tənəzzül eləyib, bu qədər məhv olub, bu qədər cadu, tilsim, yeməyinə haram qatılıb ki, daha məhv olub. Yox, belə deyil. Məsələ gizlədilir, məsələ mediada Azərbaycan xalqına olduğu kimi çatdırılmır ki, bu xalq bunu təsəvvür eləsin. Xalq özünü onun yerinə qoysun, xalq onu yaşasın, bir dənə başa düşsün ki, nə baş verir, nə faciədir bu. Buna dözmək olar məgər? Allaha pənah. Bəli, bu Azərbaycan hökuməti tərəfindən sərf eləmədiyinə görə. Niyə sərf eləmir? Çünki Azərbaycanda bu günləri Vahabiləşmə gedir. Azərbaycanda bu gün müsəlman, belə deyim, Şiə məzhəbinin tərkibi dəyişdirilir. Niyə? Çünki onların məqsədləri bu gün Azərbaycanda İran əleyhinə propaganda gedir. Həmin müqavimət cəbhəsini boğmaq üçün işlər gedir. Onlar necə gəlsinlər Azərbaycanda müqavimət cəbhəsinin müdafiəsi üçün ayağa qalxsınlar? Bu insanlıq olsa belə bunu eləmirlər. Bəli, o orqanlar tərəfindən budur. Bəli, hökumət tərəfindən buna qəti imkan verilmir. Ona görə də Azərbaycanda bu cinayət rejimin tərəfindən çıxış olunur. Onun belə deyim, çıxış olunur. Mediada və cəmiyyət içində də sükut və səssizlik, sakitlik görsənir. Allah vəlisinin sözü yerə düşməyədə ki, onlar ki neft verirlər, gərək nefti kəsələr. Bunu 10 dəfə, bəlkə 10 dəfədən də çox ağa buyurdu. Gərək ki, onların həyati damarları kəsilə, onlara heç bir yardım getməyə. Bunu ağa bu 2 il ərzində dəfələrlə deyibdi. Və bu demək müqabilində bizim boynumuzda vəzifə yaranır. Sabah Allah bizdən bunu soruşacaqdır ki, sən nə etdin? Sənin neftinlə, sənin qazınla, sənin suyunla, sənin köməyinlə nə faciələr törəndi? Biz buna cavab verə bilməyəcəyik. İndi bu bizim boynumuzda olan vəzifə o Avropada olan xalqlardakından daha ağırdır. Onlar gəlib ağlayır, etirazlarını bildirir, küçələrə çıxır, İtaliyada polislərlə, Almaniyada polislərlə, Fransada polislərlə toqquşma gedir. Onlar ki bizim qədər, onların bəzi hökumətləri kömək edirlər, amma Azərbaycanın birbaşa nefti sərvəti gedir İsrailə. Yəni Azərbaycan oradakı o körpələrin belə deyim, qətliam olunması, oradakı o soyqırımda Azərbaycan sərvətinin rolu var. Bu Azərbaycan xalqının boynuna daha ağır vəzifə gətirir. Yəni xalq deməlidir ki, bu Azərbaycan torpağının, sərvətlərinin hesabına bu cinayətlər baş verir. Bu mənim məsuliyyətimdədir. Mən daha da burada canfəşanlıq göstərməliyəm Fələstində olan məzlumların müdafiəsi üçün. Mən daha da çox səsimi qaldırmalıyam, etirazımı bildirməliyəm. Bu cür etiraz videolarını paylaşmalıyam, xalqa ayırtmalıyam, cəmaata bu səsimi bildirməliyəm. Burada insanlıq məsələsi, vicdan məsələsidir. Qaldı ki, müsəlmanıq biz. İslam məsələsi ortaya gələndə vəziyyət laf ağırlaşır. Yəni bayaq sənin dediyin, mən qəbrə qoyanda ilk soruşulacaq məsələ bu olacaq. Yəni Rəbbin kimdir? Yəni sənin Rəbbinin sənə dediyi bu vəzifə həyata keçirtmisən, keçirtməmisən. Sən burada Allahın rububiyyətini, Allahın Rəbb olmağını, sənin tərbiyəsini, səni oyatmaq istəməsini başa düşmüsən, oyanmısan, cavab vermisən, etirazı uzatmısan, oturub bir göz yaşı tökmüsən oradakı körpə balalar. Allahın olsun, mən baxıram o səhnələrə, oturub ağlayıram, özümü saxlaya bilmirəm. Necə insan ağlamasın, necə göz yaşı çıxmasın, o körpələri görür orada o cür faciənin içindədirlər. Buna dözmək mümkün deyil. Buna insanın vicdanı dözə bilmir. Ona görə bütün dünyada xalqlar qalxıb ayağa. Və ona görə bütün xalqların səsi bütün zalımları qorxudur. Mən inanıram ki, Azərbaycandakı olan zalımlar da qorxuya düşüblər. Və gec-tez onların da yaxasından yapışacaq bu məsələ. Niyə? Çünki Allah vədə verir ki, bu ahı mən qoymuram yerdə. Bu duanı mən qoymuram. Həyata keçirdəcəm. Əgər Azərbaycan neftini bu hökumət veribsə, İsrailə veribsə, bu cinayətlər baş veribsə, 100% bu zalımların da yaxasından o dualar yapışacaq. O dualar həyata keçəcək. O nalələri Allah qoymayacaq yerdə. O Allahın sünnətidir, Allahın vədidir. Onun ki, mütləq şəkildə həyata keçəcəkdir. Əgər söz qalmayıbsa, şeyx, yekunlaşdıraq. Allah təala inşallah xalqımıza və bütün xalqlara tövfiq nəsib eləsin ki, inşallah həqiqətən də öz ilahi vəzifələrini yerinə yetirsin. İsrail rejimi mütləq gedəcək aradan. Ona zərrə qədər şək yoxdur. Bu Allahın sünnətidir. Zülm eləyir. Zülm mümkün deyil ayaq tutub yeriyə. Ona görə də inşallah tez bir zamanda İsrailin süqutunu, məhvini dünya xalqları görəcək. Allah təala inşallah bizim xalqımıza da nəsib eləsin ki, bu süqutda kömək eləsinlər o qançan rejimin məhv olub aradan getməyinə. İlahi amin. Və salamu aleykum və rəhmətullahi və barakatuhu. Sallallahu ala Muhammedin və alihi tahirin. Allahümme salli ala Muhammed və ali Muhammed və acil fərəcə.